Bu dəqiqələrdə 174 Azərbaycan vətəndaşı İstanbul Yeni Havalimanından Azərbaycana təxliyə edilir. Bu barədə Azərbaycanın Türkiyədəki səfirliyinin mətbuat xidməti realçı bir açıqlama verdi. Verilən açıqlamaya görə təyyarə bu dəqiqələrdə havaya qalxacaq və 2 saat 30 dəqiqə, 2 saat 40 dəqiqədən sonra artıq Azərbaycanda olacaq. Edelim ki, bundan öncə 215 həmyerli soydaşımız Azərbaycana təxliyə edilmişdi. 174 nəfər arasında deməli yaşlılar, xəstələr, körpə uşaqları olan və çətin vəziyyətdə qalan ailələr daha tez yola salınır. Belə bir açıqlama var. Yəni bundan öncə də, bundan sonrakı charter reyslərində də məhz Azərbaycana təxliyə ediləcək soydaşlarımız arasında xüsusilə bu qrupdan olan azərbaycanlılar var ki, onların həqiqətən də Azərbaycana təcili getməyə ehtiyacı var ki, buradan Azərbaycana yola salınırlar. Qeyd edeyim ki, Azərbaycana təxliyə edilməsi üçün 30-a yaxın Azərbaycanlı Ankaradan İstanbula gətirilib. Bunun üçün Azərbaycanın Türkiyədəki səfirliyi xüsusi avtobus reysi təşkil eləyib. Bilirsiniz, şəhərlər arası ümumilikdə gediş-gəliş qadağandır. Hazırda bu qərar iyun ayının 3-nə qədər qüvvədə olacaq. Ona görə də lazımi tədbirləri görüb Azərbaycanın Türkiyədəki səfirliyinin əməkdaşları və 30 nəfər Azərbaycanlını Ankaradan İstanbula təxliyə eləyib və buradan da Azərbaycana göndərilməsini təmin eləyiblər. Az öncə vurğuladım ki, 215 Azərbaycan vətəndaşı bundan öncəki reyslə, charter reyslə yola salınmışdı. Ümumilikdə isə ondan çox charter reysi həyata keçirilib ki, bu da bunun nəticəsində də burada qalan, yəni Azərbaycandan Türkiyəyə müvəqqəti gələn, lakin Türkiyə və Azərbaycan dövlət başçıları arasında əldə edilən iki tərəfli razılaşmaya əsasən COVID-19 səbəbindən müvəqqəti bağlanan sərhədlərdən sonra burada qalan azərbaycanlıların təxliyə prosesi ondan çox charter reysi ilə həyata keçirilib və bundan sonra davam eləyəcəkmi, yoxsa hansı qaydada ümumiyyətlə azərbaycanlıların Türkiyədən Azərbaycana təxliyə səyahətə keçiriləcək. Bu barədə də səfirlik həmin bu charter reysləri olarkən artıq məlumatı ictimaiyyətə təqdim eləyəcək. Edelim ki, Azərbaycana təxliyə edilən həmyerlilərimiz Azərbaycana gəldikdən sonra 14 gün karantin müddətində onlar xüsusi ayrılmış karantin ərazilərində saxlanılacaq və yalnız testlərinin nəticələri negativ çıxdıqdan sonra sərbəst şəkildə ailələrinin yanına gedə biləcəklər. Bu deməli strategiya isə ümumiyyətlə bütün dünyada belədir. Azərbaycanla məsələn təxliyə edilən azərbaycanlıların karantin rejimində qalması məcburi olduğu kimi Türkiyədə təxliyə edilən Türkiyə vətəndaşları istər Azərbaycandan, istər Avropa ölkələrindən onlar Türkiyəyə gələrkən mütləq şəkildə 14-21 gün aralığında karantin rejimində qalırlar. Daha sonra artıq sərbəst olaraq ailələrinin yanına gedə bilirlər. Real TV-nin təqdim edəcəyi xəbər bundan ibarət idi.